Yuxuda armud görmək firavan və xoş günlərin gəlməsinə işarədir. Bəzi yuxu yozumlarına görə yuxuda armud görmək darlıqdan qurtulmağa yozulur. Yuxuda armud görməyin yolu fərqli şərhlər verir. Yuxuda armud görmək yuxu tərcüməçilərinə görə sülh, təravət və xoşbəxtlik deməkdir. Yuxuda armud görmək. Yuxusunda armud görən insan qısa zamanda şad xəbər ala bilər. Əsgərliyə gedə, ailə qura, hamilə qala bilər. Yuxu görən adam kişidirsə, yaxşı dəyişikliklərə və yaşanacaq xəbərlərə işarədir. Qadınların adından armud görmək evlənəcəyi kişi ilə görüşmək kimi yozulur. Yuxuda armud görmək müxtəlif mənaları var. Armud yuxunuzda tam yetişibsə, bu yaxın gələcəkdə xeyirli bir işə və ya toya işarə edir. Rüya sahibi adına mal və ruzinin artacağına, gəlirinin artacağına, sonraki həyatında çox rahat bir həyat yaşayacağınıza işarə edir. Xəyalpərəst xəstədirsə, sağlamlığını bərpa edəcəkdir. Bununla belə, bu, hər zaman sağlam olmağın əlamətidir. Yuxu görən adam evlidirsə, övlad sahibi olar, subaydırsa, qismət olar. Digər tərəfdən yuxuda armud görmək yuxu görən insanın iş həyatında çox qazanacağına, dinc həyata qovuşacağına və ətrafında pis niyyətli olacağına işarə edir. Yuxuda armud görmək xəyalpərəst üçün çox vacibdir. Yuxuda armud görmək ruzinin artacağına və şad xəbərlərə dəlalət edir. Yuxu görən insanın yaxın gələcəkdə çox yaxşı hadisələrlə qarşılaşacağına və işlərinin yoluna düşəcəyinə yozulur. Yuxuda meyvə görmək ümumiyyətlə bol halal gəlirə və bərəkətli günlərə işarə edir. Halbuki yuxuda armud görmək yuxu görənin bərəkətli və xoşbəxt günlər görməsinə işarədir. Yuxuda armud görmək xeyirli və gözəl olsa da, yuxunun görüldüyü vəziyyətə görə fərqlənir. Yuxunun necə dəqiq görüldüyündən asılı olaraq şərh etmək məsləhətdir. Yuxuda armud görmək bolluq və məhsuldarlıq deməkdir. Yuxu görən insan üçün dinc günlər çox yaxındır. Uzun evlilik həyatı kimi yozulur. Eyni zamanda yuxuda armud görmək insanın övladı varsa, övladının vətən və millət üçün xeyirli işlər görəcəyinə işarədir. Yuxuda armud yemək bəxt və bəxtin açılmasına işarədir. Yuxu görən insanın çoxlu pul qazanacağına və borclarından qurtulacağına və rahatlıq tapacağına yozulur. Yuxuda armud yeyən şəxsin malının artacağına və daha çox mal sahibi olacağına işarə edir. Yuxu sahibinin rahat, sağlam və dinc bir həyat sürəcəyinə işarə edir. Yuxu tərcüməçilərinə görə yuxuda armud yemək yaxşı olmamaqdan yorulur. Ortaya çıxacaq sağlamlıq problemlərinə işarə olsa da, fitnə və hilə ilə qazanılacaq pul və ya mülkə də işarə edir. Yuxuda armud yemək yuxu sahibinin malının artacağına işarə edir. Yuxu görənlərə görə yuxuda armud yediyinizi görmək, yuxu görənin həyatının qısa zamanda yaxşılaşacağına, yuxu görən insanı gözəl günlərin gözlədiyinə işarə edir.